Övladda nəvə, dövlətdə dəvə. Qiymətli tükü, yararlı südü, ən əsası, susuzluğa davamlı və yük götürmə qabiliyyətli bu heyvanlara ölkəmizdə də maraq göstərənlərin sayı az deyil. Məşhur atalar sözünü nəzərə alan nənə və nəvə uzun illərdir ki, dəvə bəsləməklə məşğuldurlar. Səhra gəmilərinə daha çox rayon yerlərində rast gəlinsə də, maraqlı məqam onların Mingəçevirdə bəslənməsidir. Fəsil dəyişkənliyinə asılı olmayaraq, dəvələr çöllü ərazilərdə daha çox tikanla qidalanır. Gülgəz Allahverdiyeva nəvəsi Mikayla şəhər ərazisində 14 baş dəvəyə qulluq edir. Bizim elə bir böyük ulu babalarımız, biz elə bil bununla məşğul olmuşuq. O vaxtı elə bil kamaz, nə bilim, zad yoxmuş da, amma dəvə ilə istifadə edirlər. Amma indi də ki, istəmirik ki, bundan ayrılaq. Elə heyvan var, məsəl üçün, girib altına sağarıq. Da, qoyar əlin ayağını bağlayırıq, ayaqlarını. Sağarıq, amma elə heyvan da var, yaxına qoymur. Yüklü dəvə gün ərzində 35-40 kilometrə qədər yol, 1 tona yaxın isə yük daşıya bilir. Müxtəlif adlar verilən canlılar sahibinin çağrışına da tez bir zamanda reaksiya verir. Dəvələrin ən sevdiyi şey suda ağlamaqdır. Bir də qumda, Yediyi qədər də tikandır dəvələrin. Dəvə bir tona yaxın yük götürür. Şəhər ərazisində bəslənən dəvələrə maraq böyüdü. Kimisi uzaq məsafə qət edib təsərrüfata gələrək onlarla şəkil çəkdirir, kimisi də səhra gəmilərinin tükündən və südündən almaq üçün həmin məkanı üstür.